Ərbət Mehramlıdır. Bu nəğmə şeirə xalqımızın böyük uğuru qəzadı bilmir. Müəllimə bu cür qiymət, bu cür sayğı var. Təbii ki, bizim elə bu gözəl təqdimli yerində mən tribuniyam məmuniyyətlə bizim elimizin ətəbirlə layiqli olduğu Respublikanın təhrib, bədən tərbiyyəsi və iman müəllimi, tam gücün yaxşı tanıdığımız Nazım müəllimi dəvət edən Nazım Həmzəli. Buyurun, Nazım. Hörmətli İlham müəllim, hörmətli yubile iştirakçıları, mən sizi salamlayıram və İlham müəllim sizi yubileniz münasibəti ilə ürəkdən təbrik edirəm. İlham müəllim uzun illərdir ki, Köyrəli şəhərində yanaşır, rayonumuzda biologiya müəllimi kimi çalışır. İşini sevən, işinə daima məsuliyyətlə yanaşan fədakar bir müəllimdir. Və rayonumuzun təhsili, inkişafında xüsusi xidmətləri olan yeniyetmə və gənclərimizin sağlamlanmasında, onların vətənpərvər ruhda yetişməsində böyük xidmətləri olan bir müəllimdir. Və bu xidmətlərə görə Təhsil Nazirliyi tərəfindən bir çox adlara da layiq görülmüşdür. Və mən inanıram ki, hörmətli Manaq müəllim təhsil şöbəsi müdiri İlham müəllim bütün bu xidmətləri nəzərə alaraq ona əməkdar fəxri adı verilməsinə köməkliyi göstərəcəkdir. Hər hansı bir sahə olursa olsun, istər təhsildə, istər başqa digər sahələrdə, qanunumuza uğur gətirən hər bir insanların uğuruna sevinən bir ziyalımızdır. Və onları daima mətbuatda işarlandıran bir müəllimizdir. Nəzərdə çatdıram ki, rayonumuzun idman tarixində özsüzdürülmüş, idmanımızın sütunu sayılan Bakı 2015 Avropa oyunları rayonumuzdakı məşəhətləri Amit Kumalovun atasıdır. Və daima idmançılarımızın uğurlarına sevinən, onlara yaxından dəstək göstərən vətənpərvər bir ziyalımız bir neçə il öncə federasiyamız tərəfindən idmançıların yaxın dostu fəxri diplomuna da layiq görülmüşdür. Və bu günlər Qarabəq Qarman İrasının rəisi olan müəllim İlham müəllimin gənc nəslin təlim tərbiyəsi və onların vətənpərvər ruhda yetişməsindəki xidmətlərinə görə ona fəxri fərman verdiyi gələn hədiyyələr təqdim olunacaq. Hörmətli ziyalılarımız İlham müəllim, sizin o gördüyünüz o işləri gördülər. Bu işlər hansı ki uzun illər ki bizim şahidlərimizin, gənclərimizin savadlanmasına xidmət göstərir. Onlar ali təhsil universitetlərə qəbul olurlar. Və siz xoşbəxt bir müəllimsiniz ki, sizi sevən şagird ordusu var, sizi sevən bu qədər ziyan ordusu var. Və mən xahiş edərdim ki, İlham müəllimə, yanımızın fədakar bir müəllimi, yaradıcı bir müəllimə, təhsilimizdə xidməti olan bir müəllimə gürültülü bir alışsın. İlham müəllim, mən sizi bütün idmançılar adından, Köyrəli Orta Məktəbinin müəllim qardaşlarına təbrik edirəm. Sizə can sağlığını arzu edirəm. Çox sağ olun. Vallahi. Hörmətli tədbir iştirakçıları, hörmətli İlham müəllim. Mən də İlham müəllimin fəaliyyəti ilə bağlı, yəqin ki, məndən öncə danışan pedagoglar, onun təhsilində verdiyi önəmlə bağlı işlərindən danışır. Ancaq İlham müəllim təhsillə yanaşır, deyirsiniz ki, rayonumuzda idman da böyük diqqət və qayğı ilə yanaşır. Onun övladları Amit Cavadov, Nazım müəllim qeyd etdi. Yəni, çox böyük xidmətləri var idmanda, rayonumuzun idmanın inkişafı da Amit Cavadovunun. Hal-hazırda da onun nəvəsi idmanla məşğul olur. Ümumiyyətlə, İlham müəllimin ailəsi, uşaqları hamısı təhsillə, idmanla bağlı həqiqətən böyük uğurlar qazanmışdır. Amit Cavadov dəfələrlə bizim belə deyək, rayonumuzun adını Respublika yarışlarında, eləcə də beynəlxalq yarışlarda layiq edilərini təmsil etmişdir. İlham müəllim, təşəkkür edir ki, bu cür övladlar yetişdirmişsiniz və bundan sonra da bu ənənə davam edəcəkdir və rayon gənclər və idman idarəsi olaraq bu qayğını, bu idman, belə idmana göstərilən bu qayğını dəyərləndirərək sizi gənclər və idman idarəsi adından fəxri fərmanla təbrik edir. Çox sağ olun, Allah müəllim. Nazım Həmzəliyə, bizim elimizin dəyərli oğlu,
sənətkar oğlu Can Ağa müəllimi dəvət edirəm ki, o bizə öz nəğməsi də feyizlər verəsin. Buyurun, Can Ağa. Mübarek olsun, mübarek olsun.
Hörmətli tədbir iştirakçıları, əziz həmkarlarım, dəyərli ziyalılar, sözün əsil mənasında həmişə mənəvi dayaq olmuş, mənəvi stimul vermiş, mənəvi ilham vermiş təhsilinizin qaymaqları. Düz 45 il bu salonda yardımı təhsilinin tədbirlərində iştirak edəndən sonra hər dəfə bu qənaətə gəlmişəm. Yardımı təhsili dalğalanan, coşan, ləpə vuran dəniz, onun hər bir ziyalısı nurlu çeşmə, nurlu mənbədir. Hər bir müəllim bu nurlu çeşmədən, bu mənbədən qidalanaraq dalğalara, ümmanlara qoşulmuşdur. Mən ilk növbədə bugünkü tədbirin təşkilatçılarına təşəkkür edirəm. Çünki onlar sözün əsil mənasında bizi əsil ziyalı işinə toplamışlar. Bu ziyalı öz peşəsini ürəkdən sevən, fənnini sevən və şagirdlər sevdirməyi bacaran, işlədiyi kollektivin və rayon istimaiyyətinin dərin hörmət qazanmış novator müəllim İlham Cavadovdur. Hörmətli İlham müəllim, biz bugün sizin şöhrənizə toplaşmışıq. Bu sizə böyük xalq sevgisi, xalq məhəbbətidir. Bu sevgini, bu məhəbbəti siz müəllimlik peşəsində qazandığınız nailiyyətlərlə nail olmuşsunuz. Yuxusuz gecələr, səmərəli axtarışlar, vətəninə, xalqına bağlılıq, peşənizə vurğunluq, pedagoji fəaliyyətinizdə ana xətt olub. Bu yol sizi çox yüksək zirvələrə qaldırılıb. Bugün bu zirvədə siz dəyərləndirilirsiniz, qiymətləndirilirsiniz. Sizi dəyərləndirən, qiymətləndirən hər bir şəxsə öz adımdan təşəkkürümü bildirirəm. Təhsil işçilərinə, manah müəllimimiz təşəkkürümü bildirirəm. Sizin uğurlarınıza sevilən və təhsilimizə stimul verən rayon icra hakimiyyətinin kollektivinə hörmətli Ayaz müəllimimiz öz təşəkkürümü bildirirəm. Onlar bugün belə bir tədbirin keçirilməsinə şərait yaratmışlar. İlham müəllim, mən istəyirdim ki, pedagoji fəaliyyətində həmişə mənə mənəvi stimul verən, mənəvi yaradıcılıq ilham verən bir vaxtı bu salonda sadalayım. Azərbaycan müəllimlərinin qurultayı gedirdi. Türk dünyasının sönməz günəşi Heydər Əliyev Azərbaycanda xalq müəlliminin fəxri adını verilməsi haqqında fərman imzalamışdır. İstəyirlər ki, onun ilk diplomunu Heydər Əliyevə versinlər. Prezident müşaviri Fatma Abdullahzadə bu işi Sonan xanım Ağbirçək müəllimə Tağıyevə həsr edəli, həvvalı etdi. Bildi ki, Heydər Əliyev Sonan xanımı eşidəcək. Sonan xanım bu məqsədlə Heydər Əliyevi rəyasət heyətinə dəvət etdi. Heydər Əliyev rəyasət heyətinə gələrək diplomu almadan birbaş tribunaya qalxdı və qurultay iştirakçılarına müraciət elədi. Bilin, müəllim şəxsiyyətin mənəvi aləmində memarı cəmiyyətin ən etibar etdiyi şəxsdir. Cəmiyyət ən qiymətli sərvətini, uşaqlarını, öz ümidini, öz gələcəyini ona etibar edir. Buna görə mən yer üzərində müəllimdən isə tanımıram. Bu fəxriyyat yalnız müəllimə xasdır. İlham müəllim, müvafiqsiz siz bu adama müəllimsiniz. Mən istərdim İlham müəllim haqqında qısaca iki faktı sadalayım. Ola bilsə reqam etməl eləməsən, əvvəldən sizdən özür istəyirəm. Günlərin birincisində mənə dedilər ki, səni həyətdə soruşan var. Mən sizin onu qarşıladım, onda mən İlham müəllimi tanımadım. Belə dəvət edərəm. Dedi ki, müəllim, qoy mən özümü təqdim edin, sonra dəvət edərsən. Mənim adım İlhamdır. Şöqəli məktəbində müəllim işləyirəm. Özüm 4-cü kursda oxuyuram.